Bəhram G. Alqışlarınızla. Alqışlarınızla dostlar. Bəhramcı. Mən hesab edirəm ki, Bəhram, burada ən böyük, nə qədər böyük fanat kütlən varsa, bir nəfər sənin bu geyiminə çox böyük bir, deyərdim ki, bir qiddi hissinə baxır. Bir nəfər sənin geyiminə o qədər deyənim, necə ola bilər? Studiyada bir nəfər ola bilər bu belə geyimdə. O kimdir, sən bilirsən onu? Mən əlbəttə bilirəm o kimdir, amma biz bir-birinizlə rəqabət aparmırıq. Çünki mən Həci Nurana baxıb belə stillərə, belə şeylərə əl atmağa başladım. Çünki artıq bir dənə belə yarıqı geyinən belə deyək, nümayəndə var artıq. Ona görə artıq, necə deyərlər, böyüklər bu yolu açıblar bizim üçün. Biz də cavanlar kimi bu yolu gedirik. İndi qalıb bir Həci Nuran çıxsın desin, mən nə bilim ala. Bir onu qalıb. Dostlar, alqışlarınızla Bəhramcı. Çox sağ olun. Bu çox istedadlı cavan oğlan. Mən əminəm gələcəkdə böyük-böyük mahnılar və tanınmış sevilən şlagerlərlə sizi sevindirəcək. Bəhramcı, təşəkkür edəməzdim. Uğurlar olsun. Alqışlarınız.